Razım əmin, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi açıqlayıb ki, son 3 ildə 17 min əsassız pensiya ləğv edilib. Fikrinizcə bu rəqəm həddini artıq böyük deyilmi və 17 min vətəndaşa dövlət büdcəsindən kimlər və niyə bu qədər vəsaiti bu illər ərzində xərcləyib? Aydındır ki, müəyyən rüşvət müqabilində əlilliklər təyinat alıb və bu insanların içərisində əlil olmayanlar da rüşvət müqabilində əlillik təyinatı ala bilib və mən sizə deyim ki, bu 1500 manatdan 5000 manata və bəzən 10000 manata qədər olan məbləğ olur. İndi bu insanların kütləvi şəkildə əlillik təyinatları dayandırılır və bunun nəticəsində cəmiyyətdə çox ciddi etirazlar, çox ciddi narahatlıqlar və narazılıqlar yaranır və mən həmin o əlilliyi ləğv edilən insanları başa düşürəm. Onlar, deyək ki, rüşvət müqabilində əlillik ala bilib, amma bu onların günahı deyil. Bunu bir dövlət məmuru onlara təyin edib və bunlar 5 il, 10 il dövlətdən bu pulu alıblar, həyatlarını buna görə qurublar, bununla yaşayıblar. İndi birdən-birə bu insanın pensiyası kəsiləndə, müavinəti kəsiləndə artıq bunda bir, deyək ki, şok, panika yaranır ki, mən nə ilə dolanacaq, mən nə ilə yaşayacaq və təbii ki, bu sual haqlı sualdır. Doğrudan da o nə ilə yaşayacaq? Çünki həyatını bu sistem üzərində qurmuşdu, bu gözlənt üzərində qurmuşdu. Mən onların halına acıyıram, onların çoxlarını qəbul edirəm, qəbulumda olurlar. Özüm onlarla görüşürəm, telefonla danışıram, video zəng formatında danışıram və onların gözyaşlarını görürəm, onların panikasını görürəm, onların yanında dayanan 3-4 uşağı görürəm ki, bunlar nə ilə dolanacaq. Və təbii ki, bu məni də narahat edir. Mənə belə gəlir ki, biz bu insanların pensiyasını, müavinətini dayandırırıqsa, onlara alternativ nəsə təklif etməliyik. Yəni, bu insanın günahı deyil. Hər bir insan Azərbaycanın siyasi, Azərbaycanın reallığı bu olub. Bu insan Azərbaycanın reallığından doğan nəticədən bu qərara gəlib və demək, müavinətlər alıb. Saxta yolundan, düzgün yolundan nə aidiyyatı var? Öz etməyib ki, bunu saxta yollardan. Kimsə buna kömək edib. O baxımdan bu insanlara alternativ təklif olunmalıdır ki, sənin 200 manat, 150 manat, 300 manat, 500 manat müavinətin pensiyan kəsilir, bunun müqabilində dövlət sənə iş yeri təklif edir. Dövlət sənə sosial məşğulluq təklif edir. Dövlət sənə kredit təklif edir. Yəni, bu insanın itirdiyi nə iləsə kompensasiya olunmalıdır. Amma o insanların elə sadəcə də kəsib, taliyyə nümizənə buraxmaq, atmaq ki, çölə get acından öl, bu doğru yanaşma deyil. Sizin qəbulunuzda qeyd etdiyiniz kimi onlarla yüzlərlə insanlar olur və görüşürsünüz də bunu biz kütləvi informasiya vasitələrində görürük. Xeyli sayda seçicinizi və qeyri seçicinizi qəbul edirsiniz. Rastlaşmısınızmı ki, əlillik pensiyası kəsilsin və ona yerli strukturlardan iş təklif olunsun? Yox, mən hələ ki bu məsələ ilə rastlaşmamışam açığı. Elə mən də narahat edən budur. Kəsib atmağa nə var? Olanı doğrayıb tökməyə nə var? Tikilən evi uçurtmağa nə var? Çətin olan yeni bir ev tikməkdir. Bir insanı işdən çıxarmağa nə var? Çətin olan kiməsə iş verməkdir. Bir insanın pensiyasını kəsməyə nə var? Bir qələmlə sildin. Amma birinə pensiya təyin etmək, onu ekspertizadan keçirmək və bütün bunları aydınlaşdırmaq ən çətin məsələdir. Və mənə belə gəlir ki, birbaşa insanları bu şəkildə küçəyə atmaq, acından ölməyə məhkum etmək doğru deyil. O insan həyatını buna görə qurur və ona alternativ iş yeri təklif olunmalıdır. Alternativ qazanc yeri təklif olunmalıdır. Bu, Azərbaycanın vətəndaşıdır. Biz bunu ölməyə mi məhkum edək? Acından ölməyə mi məhkum edək? Onun övladlarını, o, demək, o yardımlardan mı məhkum edək? Bu nə dərəcədə sosial yanaşmadır və bunun da günahı o vətəndaş deyil. Qətiyyən o vətəndaş deyil. İçərisində ola bilsin ki, indi deyək ki, 1% olsun ki, bunlar biraz deyək ki, lap ümumiyyətlə haqları yoxdur, dolanışıqları da var, bunlar dövlətə böyük ziyan vururlar, bunları qoyuram kənara. Amma o insanların əksəriyyəti kasıbdır və dolanışıq yolunu elə o
dövlətdən alınan müavinətdə, pensiyada görür. O da onun əlindən çıxandan sonra ya tısbağanı belə öldür, ya arxası üstə çevir. Nə fərqi var? Razım, siz yəqin ki görürsünüz və izləyirsiniz də kütləvi informasiya vasitələrindən. Son bir neçə ildə, konkret desə bir iki ildə Azərbaycanda sosial problemlərlə bağlı etiraz aksiyaları həddini artıq çoxalıb. Demək olar ki, hər gün quruq-quruq şəkildə və ya fərdi şəkillərdə istər Sosial Müdafiə Nazirliyi, istər digər qurumların qarşısında vətəndaşlar, Prezident Administrasiyası olsun, Milli Məclis olsun, vətəndaşlar etiraz edirlər. Bu etiraz aksiyalarının bu qədər sürətlənməsi və vətəndaşların tez-tez narazılığa çıxması və çıxış yolunu piketdə, aksiyada görməsinin səbəbi nədir sizin fikrinizcə? Sosial güzaranın ağırlaşması, insanların yaşaması üçün problem yaranır. İnsanların öz ailəsini saxlamaq üçün problem yaranır. İnsan ailəsinin üzünə baxa bilmir. Çünki evinə çörək gətirə bilmir. Bugün nə qədər Azərbaycan kişisinin öz ailəsinin, həyat yoldaşının yanında başı aşağıdır. Xeyli, xeyli. Mən o insanların çoxlarını görürəm, üz-üzə gəlirəm. Səbəb də təbii ki, pandemiya dövrü 1 il 6 ayda az qala davam edir. Və bu 1 il 6 ayda, 4 ayda 100 minlərlə iş yeri bağlanıb. 10 minlərlə müəssisələr bağlanıb. 10 minlərlə müəssisələr işçi sayını 20-30%-ə indirib. Və indi o bağlanan iqtisadiyyatın bərpa olunması üçün minimum 4, 5, 10, bəlkə də 1 il, bəziləri üçün 2 il zaman tələb olunacaq. Azərbaycanda turizmlə dolananların sayı 100 minlərlə idi. Və əlavə olaraq Azərbaycanın iqtisadiyyatının hərəkət verici qüvvələrindən biri toylar idi. Başqa ölkələrdə zavoddur, fabrikdir. Yaponiyada fabrik zavoddur, Almaniyada fabrik zavoddur, Amerikada, Fransada, İngiltərədə, İspaniyada, Portugaliyada, Borçada. Azərbaycanın da fabriki, zavodu toylar idi. Toylar bağlandı və toyların bağlanması nəticəsində yarım milyona qədər insan işsiz qaldı. Toyların bağlanması ucbatından yarım milyona qədər insan evinə çıxa yapara bilmir. Bir toy, şanlıq evində işləyən hər birində deyək ki, 30-40 nəfər elə bir bu xidmətçilər idi, afisiyantlar dediyimiz. Təmizliyə baxanlar var. O toyların nəticəsində parniklər işləyirdi, qida sektoru işləyirdi, o qida sektorundan təchizat verənlər dolanırdılar. Dekorasiya ilə məşğul olanlar dolanırdılar. Toylarda musiqi alətlərində ifa edən 10 minlərlə insanlar dolanırdılar. Həm kəndlərdə, rayonlarda və şəhərlərdə. Müğənnilər, foto xidmət, video xidmət, gözəllik salonları, bərbərxanalar, demək, geyim mağazaları. Yəni, bir toyun nəticəsində iqtisadiyyatın müxtəlif sektoru qanad açırdı. Ruhlanırdı, motivasiyada stimullaşdırılırdı. Meybellər hələ deyək, meybellər. Ev satışı, ev alışı, daşıma şirkətləri. Bax, bütün bunların hamısı maşın təchizatı ilə məşğul olanlar. Bax, bütün bunların hamısı iqtisadiyyatın müxtəlif sahələrində çalışan insanları stimullaşdırıb işə cəlb edirdi. Amma bu hələ də açılmayıb və təbii ki, insanlar da narazıdır ki, mən evimə çörək aparmaq istəyirəm. Və dövlət tərəfindən təbii ki, o insanların sosial güzaranının yaxşılaşdırılması üçün bir neçə milyard vəsait sərf olunub. 1 milyard yarıma qədər də ancaq o kiçik sahibkarlıq və böyük sahibkarlıq subyektlərinə müəyyən güzəşli kreditlər verilib, yardımlar verilib, müavinətlər, kompensasiyalar ödənilib. Amma bu, o şirkətlərin sadəcə olaraq ölməməsi üçündür. Orada işləyən işçilərin əmək haqqının verilməsi üçün nəzərdə tutulmuyor. Kimlərsə deyir ki, hə, verdik biz pul onlara, özlərinə gəlsinlər, ölməsinlər. Bəli, şirkət ölməsin, şirkətin ofisi bağlanmasın, şirkətin ofisində işləyən aparatında işləyən 3-4 nəfər dolansın və şirkət o, deyək ki, işıq pulunu verə bilsin, avadanlıqlarını saxlaya bilsin, lazım olan ofisi müəyyən o temperaturda saxlasın ki, ofis sıradan çıxmasın və s. Amma orada işləyən yüzlərlə inşaat insanların keçibini aparıb qoymayıblar ki, sən ayda 300-400 manat pul alırdın, 1000 manat pul alırdın, ala bu sənə aylıq 1000 manat verirəm, dövlət bunu sənə verir. Belə bir şey yoxdur.
və onun üçün də insanlar yaşaya bilmədiyinə görə, bax, bu çətinliklər yarandığına görə də insanların sosial narazılığı artıb və bütün idarədə qarşısında bu sosial narahatlıqlar, narazılıqlar baş qaldırır. Onun üçün də mən ilk gündən bu günə qədər demişəm ki, başa düşürəm pandemiya, bu xəstəlik çox pisdir, insanları öldürür, bundan mən də narahatam. Amma həm də axı, ya insan belə ölsün, ya belə ölsün. O qədər ölkələr var idi, bir Rusiya, məsələn, heç də bütün sahələri bağlamaq, amma orada da infeksiya var, orada da xəstələnənlərin sayı çoxdur, ölənlər də var. Amma onlar düşündü ki, yox, biz bunu bu şəkildə etsək, saksiyaya məruz qalmış Rusiya daha pis günlərə qalacaq. Onun üçün də mənə belə gəlir ki, toylara icazə vermək lazım idi və bugün toylara icazə verilməməsi məni çox qeyizləndirir. Nəyə görə? Azərbaycanda şanlıq evlər var, hərəsinin 2-3 hektar ərazisi var, maşallah. Maşallah. O 3-2-3 hektar ərazi də yaşıllıqlar içindədir, usullar içindədir, gül çiçəyin içindədir, gözəl havası, təmiz oksigeni. Usullara qoysunlar, 1000 nəfərə də hərəsinin arasında 2-3 metr məsafə ilə toy eləmək olar. Arkadaş, gör bu toy olsun, gör bu toyun nəticəsində 100 minlər evinə çörək aparacaq, imkan yaradın, artıq istidir. Havada toylar eləsinlər, bu şəkildə bunu məhdudlaşdırmaq və insanları bu şəkildə məhrumiyyətlərə də, məhrumiyyətlərlə yaşamağa badar etmək olmaz. Çünki get-gedə bu insanlar dövlətdən narazı qalır, idarələrdən narazı qalır, devlətdən narazı qalır, hökumətindən narazı qalır və haqlıdır. Dolanmaq istəyir, iş yeri istəyir. Amma biz onlara o iş yerini verə bilmirik, axı o qədər bizim iş yerimiz yoxdur. Nə qədər sosial işlər yaradıldı prezidentin sərəncəmi ilə, ictimai işlər, əsaslarla işlər yaradıldı, sosial işlər yaradıldı. Amma bunlar bəs deyil. Yəni onlar olan tələbin maksimum 20-30%-ni təmin edə bilmişdir. Bugün heç 10%-ni də təmin edə bilmir. Çünki günü-gündən işsizlərin də sayı artmaqdadır. Və o, dövlət tərəfindən ayrılan yardımlar da o insanların hamısını təmin etmək iqtidarında deyil. Həm də ki, bu onların acından ölməməsi üçündür. Bu, onun xoşbəxt yaşaması üçün dəlalət etmir ki, 250 manat pul verdin, 250 manat ancaq bunun ailəsinin və özünün ölməməsi üçün bəs edən bir məbləğdir. Məsələn, sizin parlamentdəki son çıxışınızı mən izlədim. Siz qeyd etdiniz, haradan bu villalar və yaxud bu vəsaitlər. Mən misal üçün qeyd edeyim. Bir jurnalist olaraq bir nöqtəni dəqiqləşdirmək istəyəndə, misal üçün, şeyxin evinin yanı və yaxud indi misal olaraq edirəm, Kəmalətin Heydərovun evinin yanı. Yəni, bu evlər, bu mülklər o qədər yəni, geniş müsət alıb ki, o qədər məşhurlaşıb ki, artıq hər hansı bir nöqtəni dəqiqləşdirmək istəyirsənsə, o adamın evinin ətrafında axtarsan, yəni, o nöqtəni tapa biləcəksən. Yəni, bilən müsahibələrin birində də mən rastlaşdım və bir məmurların çəkdilər ki, siz Montində o məmurun evinin yanına gəlsəz, elə mən sizin qarşınıza çıxacaq. Yəni, bu qədər geniş yayılıbdır. Və mülklərin dəyərlərinə baxanda 100 minlərlə, yox, bəlkə də 10 milyonlarla ölçülə biləcək bir mülklərdir, bazar dəyəri. Bu vəsait təbii ki, dövlət büdcəsindəndir, təbii ki, dövlətin, xalqın pulundandır və heç də inandırıcı deyil ki, əmək haqqı ilə belə bir mülklərə sahib olsun Azərbaycan məmuru. Bəs bunun hər hansı bir cəza tədbiri varmı və yaxud biz görürükmü bunları? Birinci növbədə əgər mən kimisə hədəf alıramsa, konkret olaraq hədəf alıram, adımı da çəkirəm. Ümumilikdə isə mən ayrı-ayrı şəxslərin adının çəkilib hədəfə alınmasını özüm üçün doğru saymıram. Ona görə ki, yəni, konkret ya onun adını deməliyəm və səbəbini göstərməliyəm, ya da ki, bu hal hər bir kəsə aiddirsə, konkret olaraq bir neçə nəfərin adını çəkib onları hədəfə gətirməyi ədalətsiz yanaşma hesab edirəm və öz vicdanıma sığışdırıram. İndi siz iki nəfərin adını çəkdiniz. Bu misal olaraq çəkirsiniz, amma bu yəni ki, o deyil ki, yəni, bu mən danışdığımın hamısı hər bir kəsə aiddir. Yəni bütün dövlət strukturları və dövlət adamlarına aiddir. Və onların da hər kəs mediada da çıxır, hər yerdə də adları çıxır və hallanır. Məsələn, qasındadır ki, ümumilikdə hər bir dövlət qurumun dövlət strukturu və dövlət adamı, dövlət vəzifəlisi, yetkilisi qarşısında qoyulmuş vəzifəyə malikdir, onu yerinə yetirməlidir. Amma, baxı, o belə deyil. İstəyir biznesmeni olsun, istəyir sadə bir kimsə olsun, amma normal yaşayışa malik olsun, biznesə malik olsun, baxırsan ki, arxasından bir məmur çıxdı. Yəni, bugün
biznesdə məmurlar tərəfindən özəlləşdirilir. Hər bir şey onlara məxsusdur. Bütün imtiyazlar onlara aiddir. Kimsə sadə bir yerindən dursun, kənd yerindən gəlsin, desin ki, mən burada bizneslə məşğul olacağım. Heç yerində məşğul ola bilməz. Desin ki, mən gedəcəm, savadım var, gedəcəm, müraciət edəcəm, vəzifəyə duracağım, məni işə götürəcəklər. Xeyr, işə də götürməyəcəklər, vəzifəyə də qoymayacaqlar. İmtiyaz, kiminsə adam olmazsan, hansısa imtiyaza malik olmazsan, kimsə səni tapş etməlidir. Və budur reallıq. Burada konkret olaraq bunun səbəbini göstərmək. Səbəbi aydındır. Büdcə uğurluğu, vəzifədən ancaq özünün məqsədləri üçün istifadə etmək, büdcədən özünə biznes yaratmaq, hər bir məsələdə ancaq çəkib gətirmək, dövlətdən almaq. Çox az miqdarda, amma var. Məsələn, dövlət orqanları var. Onlar normal işləyə bilir. Müəyyən indi milyonlar da verməsələr, demək, müəyyən dərzdə ən azından öz işçilərini ödəyə bilirlər. Ən azından dövlətin büdcəsinə ziyan vurmurlar. Amma ümumilikdə isə əksəriyyət ancaq elə alır, kredit dağılır, dövlətin boynuna yüklüyür. Sərmayə də qoyulur, sonradan onu dövlətin boynuna yüklüyür. Büdcədən də pul alır. Bir layihə işləyir, yaxud nəsə yaradır, sonra da effektsiz olur, uğursuz olur, məhv olur. Yəni, bütün bunların hamısı böyük-böyük problemlərdir. Bu ölkənin uçuruma aparır. Bugün o qədər haqqı olmayan insan var ki, haqlının yerində oturur. O qədər haqsız insan var ki, özünü hesab edir ki, o Himalay dağının başında da hamıya yuxarıdan aşağıya baxır. Amma ona sual vermək lazımdır ki, sənin bu dövlətin yaradılmasında ümumiyyətlə rolun var, xeyir. Bu dövləti yaradanlar, mən dediyim kimi, çoxu bugün nimdaş kostyumda gəzir. Bugün haqqı olmayanların qəbulunda boynunu bükür. Yaxşı, bu belə deyil axı. Onlar düşünür ki, bu dövlət elə belə saxlanılır. Xeyir. Və bu dövləti müstəqilliyi qorumaq üçün də bugün canından, qanından keçənlər var gecə gündüz. Kimlərsə isə ancaq öz cibini doldurmaqla məşğuldur. Varlanır. Bugün bütün şikayətçilərin hamısı tutur deputatın yaxasından. Mənim üzərimdə 100 min seçici var. 100 min deymişdir. Bu 100 min seçicinin hamısı məndən iş tələb edir, məndən ədalət tələb edir, məndən müavinət tələb edir, məndən ədalətli məhkəmə qərarı tələb edir, məndən ədalətli yanaşmalar tələb edir, pul tələb edir, investisiya tələb edir, kredit tələb edir, hətta haqlı boşanma tələb edir və s. Hər bir şey. Amma bugün deputat nə eləməlidir? Aldığı maaşla onların qarşısına çıxmalıdır. Çıxa bilmir, təmin edə bilmir. Və bugün sən bir məmurun qəbuluna gedirsən, zəng edirsən və s. edirsən ki, filan seçiciyə kömək elə. Bu belə olmalıdır. Biz onların qarşısında əyilməliyik, bütün şikayətləri biz alırıq, kefi onlar çəkir. Əlavə olaraq, bəzən mənə seçicilərim deyir ki, Razi müəllim, siz niyə qəbullara gedirsiniz ki, siz millət vəkilisiniz, bütün millət vəkillərinin statusu daha böyükdür, statusludurlar, siz də dəvət edin nazirləri, dövlət adamlarını zəhmət çəkib gəlsinlər, parlamentdə hesabat versinlər. Siz onları orada qəbul edin, qoy onlar gəlib sizin qəbulunuzda gözləsinlər. Tapa bilirsiniz yəni onları? Yox, tapa bilirik. Tapmaqda problem yoxdur. Xeyr. Dövlət məmurlarına tapmaqda problemimiz yoxdur. Şəxsən mənim problemim yoxdur. Mən istədiyim adamı tapa da bilirəm, sözümü də deyə bilirəm. Məsələ burada deyil. Məsələ nəticəyə nail olmaqdadır. Amma biz onları niyə dəvət edə bilmirik? Ona görə ki, bizim resursumuz yoxdur, bizim zavodumuz yoxdur, fabrikimiz yoxdur, büdcəmiz yoxdur, biz asılı vəziyyətliyik. Amma onların büdcəsi də var, resursu da var, biznesi də var, yüzlərlə işçiləri də var, sözünü də deyə bilir, layihə də keçirə bilir, adam da işə götürə bilir, işdən də çıxara bilir, biznes də qura bilir, biznes də yıxa bilir. Kiməsə yaxşılıq edə bilir, kiminsə evini də yıxa bilir.
deputat bunlar edə bilmir. Ona görə gidip onun qapısında boynunu bükür. Və mən bunu öz adıma da başqalarının da adına heç yaxşı hal etsə bilərəm. Özümü, şəxsiyyətimi, mənliyimi də biraz elə alçalmış istəyirəm, açıqda istəyirəm. Bu belə olmalı deyil. Və belə olan halda da biz qarşımıza qoyulan o vəzifə olaraq da onu da düz əməli yerinə yetirə bilmirik. Məsələn, hər bir deputatda, məsələn, bu yaxınlarda bir həftə, bir oy gün bundan qabaq, İmişlidə 200-300 nəfərə qədər müharibə veteranı iştirakçısı tələb edirdi ki, onlara ev verilsin, iş verilsin. İcra başçısı da qəbul edir onlara, 10-10, 20-20, 30-30. Amma arxası kəsilmir ki bunun. Bir problemini həll etsən, ikincisi çıxır. Üçüncüsü çıxır, dördüncüsü çıxır. İndi bəziləri haqsız da var, haqlısı da var. Amma bunlar tələb qoyur və deyir ki, biz Bakıya yürüş etmək istəyirik. Mən də rayondaydım. Mən də getdim, biraz hələ bəxtə danışdım, biraz məzəmmət dilədim. Hamısını dinlədik icra başçısı ilə bir yerdə. Qeydlərimizi götürdük, bəzilərinin problemini yerindəcə yüngüllərini həll edə bildik. Bəzilərininkini qeydiyyata götürdük. Kim çıxdı onların qarşısına? Deputat çıxır. Belədir. Sabah da onlar bir şey olanda deputat onları dayandıracaq. Onların qarşısına alacaq. Sabah problem olanda deputatın yaxasından tutacaqlar. Hara baxırdın, nə edirdin? İcra başçısının yaxasından tutacaqlar. Amma, bu şey düşürsünüzmü? Bütün bunları həll edilmək üçün resurslar lazımdır. Bunu həll etmək üçün deputatın sözü dinlənilməlidir. Deputat bir parlamentdə məsələ qaldırırsa, buna mütləq şəkildə bir reaksiya verməlidir dövlət orqanları. Deputat dedi, getdi. Bu şəkildə deputatı hörmətdən salmaq olarmı? Mən buna boyun əyə bilmərəm və deputatlar da əymək fikrində deyirlər, açıq deyir sizə. Həzmət, çox yaxşı bir məqama toxunmuruz siz və biz parlamentin son iclasını da gördük. Qərar xanım da bir məsələni qeyd etdi. Qərar xanımdan öncə də siz qeyd etmişdiniz o məsələni əvvəlki çıxışlarınızda. Deputatlar danışdıqca onlara hər hansı bir təzyiqlər olurmu? Misal üçün, siz qeyd etdiniz ki, deyirlər, qaldırmışsınız bu məsələni, deputat dedi ki, keçdik və yaxud indi Qərar xanım qeyd edir ki, hətta sayırlar ki, 3 dəfə demişsiniz, 4 dəfə demişsiniz, 5 dəfə demişsiniz bu məsələni. Yəni, belə danışdıqca təzyiqlər olurmu və yaxud söz göndərmə və yaxud danışmaya təkliflər olurmu? Gəlin bunu təzyiq adlandırmayaq. Təbii ki, müzakirələr olur. Müzakirələr olur. Və mən buna təbii yanaşıram, bu haqlı yanaşıram. Belə də olmalıdır. Yəni, buna reaksiya verilməlidir. Ən azından parlamentdə reaksiya verilir. Yəni, parlament rəhbərliyi səviyyəsində və s. Yəni, bu çox normaldır və mən bunu alqışlayıram. Çox da xoşuma gəlir. Çünki bu müzakirə olmalıdır. Deyilməlidir ki, nə də haqlısa, nə də haqsızsa, necə deyək, nə təyər edək. Hər bir kəs nüfuz üçün çalışır. Yəni, nəticə üçün çalışır. Parlamentin nüfuzunu da qaldırmaq istəyir. Bütün bunlar normaldır. Parlament səviyyəsində hər şey normaldır. Amma əlavə olaraq deyim ki, təzyiqlər olanda da olur. Olur, amma deyim ki, bu təzyiqlər öldürücü, kəsici deyil. Sadəcə olaraq məzəmmət edici, incik düşmə halları var, inciyirlər, küsürlər və s. Amma deputatı da başa düşmək lazımdır, sən incik küsə bilərsən. Mən nə üçün çalışıram, nə deyirəm? İstəmirəm ki, insanlar gəlib dövlət idarələrinin qabağında mitingə çıxsınlar, aksiyaya çıxsınlar. İnsan narazı qalsın da. İnsan niyə narazı qalsın ki? Bizim tələbimiz nədir ki? Amma niyə o insan narazı düşülməlidir? Niyə o insan qəbul olunmamalıdır? Niyə o insanı başdan soqdu yola verməlidirlər? Niyə o insan haqqı dala bilməlidir? Niyə o insan əlində kağızda o instansiyadan bu instansiyaya getməlidir? Hər kəs də başından edib göndərməlidir. İnsan var, illər ilə bezir axırda tüpürür bunun hər bir şeyinə, deyir ki, bax, şey, tüpürdüm mən. Cəhənnəm olsun o 100 minimdə, 200 minimdə, haqqımda, hər bir şeyində gedib otur evində küsür, ya infak keçirir, ya da ki, daha hər şeyi boş verib yaşayır. Ya yaradı, ya ümumiyyətlə, indi normal bir insandırsa, pullu bir insandırsa, içirdiklərinə, deyək ki, belə də, vecin almır, deyir, cəhənnəm, bundan sonra yaşayayım, amma artıq mən də bilirəm necə yaşamaq lazımdır. Gələcəyə ümid yarada bilmirik. Gələcəyə bir tunel atıb oradan işıq göstərə bilmirik insanlara. Bu şəkildə də olmaz, axı. Narazılığı kim yaradır? Mən yaratmıram ki. Ya deputat narazılığı haradan yaradacaq ki? Deputatın üzərinə atılır 50 min seçici, 100 min seçici. Razı salonu. Nəyini? Nəyini mən razı salonu? Dinləyirəm, məktubları da göndərirəm. Başqa mənim nəyim var, nə edə bilərəm ki? Bizim tribunadır.
tribunadan deyirik sözümüzü. Qanun qəbul edirik. Qardaş, ona da diqqət edin də, onu da yerinə yetirin də. Hörmət qoyun da. Hər şey sizin əlinizdə. Bizim nəyimiz var? Hər şey sizin əlinizdə. Pul da, mal da, büdcə də, nüfuz da, söz də, imtiyaz da, işə götürmə də, işdən çıxarma da. Hər şey sizin əlinizdə. Hər şeyi toplamışsınız, hər şeyə qərar özünüz verirsiniz. Yuxarıdan başara baxırsınız ki, deputatdır, nə? Xeyr. Bu məsələləri bu şəkildə buraxmaq olmaz. Bu dövlət hər birimizin dövlətidir. Onun vətəndaşlarını da, onun gələcəyini də, müstəqilliyini də, suverenliyini də, atributunu da qorumalıyım. Məsələn, mənə deyirlər ki, hərdən birdə, Razi mənim, siz belə danışırsınız, siz prezidenti də müdafiə edirsiniz, hərdən iqtidarı da müdafiə edirsiniz, hərdən iqtidarın bəzi nümayəndələrini də yaxşı cəhətlərini deyirsiniz. Başa düşmürəm. Mən ədalətli olmaq istəyirəm. Mən ədalətli olmaq istəyirəm. Və dövlətin atributlarını da qorumaq istəyirəm. Və bugün müxalifətçilik nəyəsə etmək? Birbaşa prezidenti hədəf almaq deyil ki. Bax, Azərbaycanda ən böyük problemlərdən biri burada yaranır. İnsanlar düşünür ki, müxalifətçilik və məsələləri həll eləmək prezidenti təqdim edilməkdir. Bu yanaşmalar doğru deyil. Bax, bu cür yanaşırlar. Onun üçün də müxalifət arasında da birlik pozulur, iqtisar müxalifət arasında da birlik pozulur. Qardaş, hakimiyyət uğrunda mübarizə apar, tənqid elə, nə edirsən elə, amma heç vaxtı ədalətsiz yanaşma. Sən heç vaxtı bugün İlham Əliyevi partlayan minalara qədər günahlandıra bilməzsin. Nə dərəcədə bu ədalətlidir məsələ. Bax, belə məsələlər də imkan verir ki, bizim əlimizi zəiflədir, dilimizi, sözümüzü zəiflədir və bizi də, demək ki, o dövlət idarələri qarşısında müxalifət nümayəndəsi olaraq, söz deyən bir insan olaraq da zəif salır. İmkan vermir. Yəni, ədalətli olmaq lazımdır hər yanaşmalarda. Mən ümumiyyətlə belə düşünürəm ki, bizim cəmiyyətimizdə ədalət hissi pozulub. Hər kəsdə, bax, bu 10 milyon insanların bir çoxunda artıq unudublar. Hər bir şey düşünürlər ki, tapışmaqla, hansısa əyri-əyri qeyri-qanuni yollarla, oğurlamaqla, kəsməklə, vurmaqla, yalançılıqla hər şey həll oluna bilər. Cəmiyyətdə xüsusi bir təbəqə var, yaltaq təbəqəsi yetişdirir. Əylən təbəqə yetişdirir. Əylənlə, yaltaqdan... Tez-tez görürük, yəni bu gənclər arasında bu təbəqəni, qeyri-tiz təbəqəni tez-tez görürük. Yəni bu şəkildə insan, bax, bu yanaşmalar, bilirsən, cəmiyyətin əsasını qazıyır. Amma biz cəmiyyətdə bir şəxsiyyət yetişdirməliyik. Amma mən hərdən başa düşə bilmirəm ki, bu şəxsiyyət niyə yetişmək istəmir? Hər kəs ancaq elə özünü düşünür. Tək ki, mənə nəsə gəlsin, şəxsiyyətimi dalçaldıram, yaltaqlıq deyirəm, vəzifə üçün, pul üçün, mal üçün hər şeyimlə keçərəm, başımı dəyərəm, iki qat da əylərəm, şəxsiyyətimi də sındıraram, üzümə də söyüşləyənlər dinmərəm. Bu, belə vəzifə kimə lazımdır? Belə imtiyaz kimə lazımdır? Belə dövlət qurmaq olarmı? Xeyr. Onun üçün də mən düşünürəm ki, bütöv şəkildə artıq o cəmiyyətin hər tərəfində cücərtilər var, oyanır. Heç kim əvvəlki kimi olmaq istəmir. Hər kəs istəyir ki, normal cəmiyyətdə yaşasın. Bunun üçün sosial bu çağırışdır, sosial sifarişdir və bu sosial sifariş olduğuna görə də dediyiniz narazılıqlar artıq. Mən düşünürəm ki, artıq bunu da dövlət orqanlarında da hər kəs çox gözəl anlayıb. Amma keçmişindən qopa bilmir. Ki, elə burada qalın, dağıdım, yeyim, parçalayım, ancaq hər şey mənim üçün, o cibini doldurur, bu cibini doldurur, buranı doldurur, az qalır üzünü başını, bıcağını da aparır, tökə-tökə gözü qalır, dişi ilə də az qala əylər aşağı yerə düşərdə dişi ilə götürüb aparar. Ay, bala, səndən başqa bu ölkədə adam yoxdur. Burada 10 milyon xalq var, bunlar da yaşamalı deyil. Elə bir çox seçilmiş insanlar üçün deyir ki, bütün varlı dövlətin hamısını sən özündə cəmləyəsin, hər bütün imtiyazlar sənin üçün olar. Bir 15-20 faiz yaxşı yaşasın, 80% pis yaşasın. Bu nə dərəcədə ədalətlidir? Mən buna qarşı etiraz edirəm və mənim bu etirazım normal cəmiyyət üçündür. Mən istəyirəm ki, bu mənim üçün siyasi partiyam üçün deyil, Milli Cəbhə Partiyası üçün deyil. Bu mənim öz nüfuzum üçün deyil, özüm üçün istəmirəm. Mən istəyirəm cəmiyyətimiz belə olsun. Mən bugün hakimiyyət uğrunda bunu çalışmıram ki, mən hakimiyyətə gəlim, mən yaxşıyam, siz gedin, mən gələcək hər şeyi gözəl edəcəm.
Mən bu gün razıyam ki, eyb yox, mən arkada qalıram, amma bu cəmiyyət yaxşı yaşasın. Eyb yox. İdiyamı da kənara qoyuram, amma bu ədalətli cəmiyyət olsun. Qoy bu xalq bu iqtidardan elə razı qalsın, laf başına tac qoysun, desin ki, ömürlük sizi mən hakimiyyətdə saxlayıram, amma qoy normal yaşasın. Mən buna da razıyam. Çünki ona görə razıyam ki, mən həqiqətən insanların halını acıyıram. Mən o insanları görürəm və düşünürəm ki, mən buna deyim ki, ölmə filan kəs, yaz gələr, yonca bitər. Mən deyim ki, hə, gözlüyün, mən hakimiyyətə gələcəm, sizə yaxşı həyat verəcəm. Onun üçün elə gözlüyün, elə bütün məsuliyyəti üzərimdən atım. Mən bugün məsuliyyəti üzərimdən atmıram. Mən də bu cəmiyyətin bir parçası kimi, bir deputat kimi insanların yaxşı yaşayışı üçün mübarizə aparıram. Bütün başqa şeyləri kənara qoyuram. Onun üçün də mən yenə də bu hakimiyyətə də biliyimizlə, savadımızla, dilimizlə, bacarığımızla, zəhmətimizlə, dırnağımızla nəyə olsa kömək edəyək, amma normal cəmiyyət yaradaq, normal quruluş yaradaq və bu normal quruluşda, bu cəmiyyətdə hər kəs bərabər, gözəl və xoşbəxt olsun.